Salam hörmətli izləyicilər, mən Vüsal Məhərəmov, Fabirlik və Kosmetik Parfümeri şirkətində çalışıram və bu videomuzda sizə biz əl dərisinə nə cür baxılır Fabirlikin oksigenli məhsulları vasitəsilə bu haqda məlumat verəcəyik sizə. İlk öncə biz yəni əl dərisi haqqında məlumat verək ki, əl dərisi bizim yəni ki, dərin orqanizmimizdə qalın dəri sayılır, əl dərisinin üst hissəsi. Bəzi insanlarda düzdür, nazik olur əl dərisi, amma çox zaman var biz yəni ki, əl dərisinə çox diqqət yetirmirik və düşünürük ki, əlimizi maya sabunla yusa bu, və yaxud da ki, əl kremi yəni vursa, bu bəhs edər, kifayət edər. Amma belə deyil. Çünki Fabirlik şirkətində əl üçün oksigenli məhsullar vardır və o nə cür ardıcılıqla baş verir, bu haqda sizə məlumat verəcəyik. İlk növbədə biz yəni əl dərisinə baxmaq üçün təbii ki, ilk növbə başlayıq biz gigiyena vasitələrindən istifadə eləməyə. Ona görə də birinci, Fabirlikin istənilən maya sabunu əldə olan mikrobları, bakteriyaları öldürür və dəriniz, yəni ki, həmin mikroblardan təmizlənir. Ona görə Fabirlikin oksigenli olan maya sabunlarının istənilən istifadə etsəz, siz həmən əlinizin gigiyenasına baxmış olursunuz. Bu istifadədən sonra, maya sabundan sonra biz deməli keçirik. Bax, bizdə belə antibakterial salfetka vardır. Kodu 2249-dur. Həmən bu artikullu salfetka ilə biz əlimizdə olan dırnağımızın uclarında olan ətrafında olan dırnaqlarımızın olan bakteriyaları bunun vasitəsilə yəni ki təmizləyə bilərik. Eyni zamanda əl dərisinin üstündə alt hissəsində təmizləmək olur. Bax, bu antibakterial gigiyenik salfetka ilə artikulu 2249-dur. Bunu etdikdən sonra biz əl dərimizin gigiyena prosedurasını etdikdən sonra biz artıq yəni ki keçə bilərik. Bax, bizim belə bir gözəl bir məhsul var Fabirlikdə. Deməli, buna yəni ki bu məhsula Grand Prix məhsulu deyirlər. Çünki Grand Prix məhsulunun içində bax 3 ədəd bax bu cür əl vasitəsi olur, əl məhsulu olur. Bunun artikulu 2029-dur. Bu yəni ki belə ayrı-ayrılıqda da yəni satıla bilər. Və yaxud da ki Grand Prix, bax belə dəsti var, görürsünüz, məsələn 11-ci kataloqda var Grand Prix dəsti, bax bu dəstdə görürsünüz, bu kataloqda bu indirimdədir. Bunun qiyməti həmişə müxtəlif olur, yüksək olur, amma bu kataloqda 12 manatdır bu dəst. Yəni bu dəstin əhəmiyyəti nədir? Bu sizin əlinizdə olan, deməli, əl dərinizdə olan qırışlardır, problemlərdir, ölü hüceyrələrdir, onların təmizləməsində iştirak edəcək. Birinci, ilk növbədə necə istifadə olunur? Birinci, deməli, Grand Prix-nin birinci məhsulu olan, burada yazılıb, addım 1 məhsulu, hansı ki, artikulu 2094 olan addım 1 məhsulu. Birinci, bunu istifadə edirik. Bu məhsul dərini yumuşaldır, ölmüş hüceyrələri təmizləyir, dəri səthindəki olan bütün kiri bu zərif şəkildə təmizləyir. Nə cür istifadə edirik? Birinci addım yazılan, üstünə yazılan birinci addım olan bu vasitəni yaş dəriyə, yəni ki, əlimizi biraz yüngülcə, yəni ki, yaş edirik su kimi nəm dəriyə. Sonra həmin bu nəm dəriyə üzərinə vururuq. Yəni bu skrabı, bu daha doğrusu peeling, bu peelingdir. Kimyəvi peelingdir. Bu peelingi vurur və bu əl dərimizdə yəni qalır. Hamısını yəni ki, belə istifadə elədik, əl dərimizdə 7-10 dəqiqə qalır. Yəni ki, dərisinin üst hissəsində daha çox kirli qırışları varsa, hiss edir ki, daha çox kirlənmişdir, daha çox təmizlənməmişdir, yəni ki, 15 dəqiqəyə kimi saxlaya bilər. Əgər sizin dəriniz allergikdirsə, yəni ki, gördünüz ki, qızarmaya meyillidirsə, o zaman yəni ki, bunu yəni çox saxlamaq məsləhət görülmür. Bax, o allergik dərilərdə, onlar da 2 dəqiqədə qala bilər, 3 dəqiqədə qala bilər, 5 dəqiqədə, 10 dəqiqədə qala bilər. Normalda isə yəni ki 7-10 dəqiqə saxlayırsınız əlinizdə. Sonra istiyə yaxın olan su ilə əlinizi yuyursunuz. Yuduqdan sonra deməli biz yəni keçirik artıq ikinci addıma, skraba yəni ki. Bax, bu skrab əl üçün. Burada arxada yazılıb. Şaq 2, yəni addım 2. İkinci dəfə isə bax bundan istifadə edirik. Skrab ideal cilalayır dərinin üst hissəsini. Onu ipək kimi hamarlıq verir və zərif edir dərini.
Scrub'dan da necə istifadə edirik? Biz elə ki, əlimizi yuduq, yuyandan sonra yəni qurulamırıq. Həmin biraz yəni ki, yaş qalır da sudan həmin əl dərisi. Sonra bu scrub'ı vururuq biz əl dərisinin üzərinə və başlayırıq masaj eləməyə. Yəni üzərinə, əl dərisinin alt hissəsində fərqi yoxdur. Vururuq və başlayırıq bax, bu cür formalarda başlayırıq əl dərisini bax belə masaj eləməyə. Yəni 2 dəqiqə, 3 dəqiqə scrub vasitəsilə masaj elədikdən sonra və unutmuruq. Eləcə də ki, dırnaq ətrafı hissələri və bu hissələri də biz yəni ki, bununla bax belə bu cür formada masaj edirik ki, scrub dərdə olan ölü hücrələri daha da yəni ki, çıxartsın. Birinci, ikinci prosedur dərdə ölü dərini hamarlaşdırmaq, dərdə olan ölü hücrələri çıxartmaq üçündür. Üçüncü isə biz keçirik yəni əl kreminə artıq. Yəni bu buna biz deyirik maye əlcək. Maye əlcək olan əl kremi və burada yazılıb addım 3. Bu əl kremindəki istifadə edirik elə ki, scrubdan istifadə elədik. Ondan sonra əlimizi sonra yuyuruq suyla, yuyandan sonra qurulduruq. Quru əl dərisindən və bu kremi yeridirik. Bu kremi yeridərkən, yəni ki, bir dəfə yeridirik masaj vasitəsinə. Əgər krem dəri tərəfindən həz olundusa yaxşı. Yenə də biz üstündən bir neçə dəqiqə sonra, 10 dəqiqə, 15 dəqiqə sonra yenə bu kremi biz dəriyə yeridirik ki, daha əl dərisi nəmlənənə qədər. Çünki bəzi insanların əl dərisindən quruma olur. Və bu kremi yəni ki, siz istifadə edə bilərsiniz, yəni gündəlik, səhər, günorta, axşam bu üçüncü yazılan, şıtqa, perçatqa yazılan, maya, əlcək yazılan əl kremini. Bu, dediyim kimi, bu seriya, bu əl dərisinə baxan seriyanın addım 1, addım 2 və addım 3-dən ibarətdir. Addım 1 və 2-ni siz həftədə 2-3 dəfə axşamlar istifadə edirsiniz. Amma yəni ki, bu əl kremini isə siz hər gün, səhər, gün, orta, axşam durmadan istifadə edə bilərsiniz. Bax, siz bunu, bu məhsulu istifadə edəsəniz, hansı ki, bu katalog, 11-ci katalogda var. Bax, bu 12 manatdır hal-hazırda, katalogda yazılıb. Mütləq istifadə edin və siz əl dərinizdə çox böyük dəyişiklik görəcəksiniz. Hamarlaşacaq, qırışlar yəni gedəcək, ölü hüceyrələrdir. Əgər hansısa rəng nahamarlığı varsa onlar itəcək. Ona görə də biz sizə digər yəni videolarımızda başqa məhsullar haqqında məlumat verəcəyik. Uğurlar arz edirik sizə və inanırım ki, siz daimi bu məhsullardan istifadə edin, daha da dünyanı və özünüzü gözəlləşdirəcəksiniz. Təşəkkür edirəm.